Qara Qara bülbül bülbülün görünüşü elə bil ki, 27-ci il oktyabr ayı. Sanki sadəcə olaraq hava biraz burada yaxşı deyil. Məşhur xara bülbül çiçəyi Şuşanın özünə məxsus təbiətinə görə yalnız Şuşada bitir. Başqa bir neçə rayonumuzda xara bülbülün oxşarı olsa da, burankı xara bülbül yalnız Şuşada olur. Sosial şəbəkələrdə yayılan görüntülərdə xara bülbül görüntülənir. Ümid edirik ki, əskərlərimiz artıq Şuşadadır. Xara bülbül 2020-ci il oktyabr ayı. Sadəcə olaraq hava biraz burada yaxşı deyil. Solubdur. İnşallah yayında daha yaxşı olur, daha güzel olur. Şuşa da Qarabağda, Azərbaycanındır. Xarıdır. İnşallah tezlikle geləcəm. Xarı bülbül. İlk dəfədir mən yaxından görürəm.